Burada mənim obrazımda qız o qədər romantik, duyğulu bir insandır ki, bu Nurcahan. Amma bu real həyatda yaşamır. Oğlan real həyatda yaşayır, qız rüyalarda yaşayır. Eynən o qızın həyatı mən insan kimi mənə yaxındır ruhən. İnsanlar müxtəlif xarakterdə ibarətdirlər. Eyni insan yoxdur. O mənada siz başqa duyğuda sevgini görə bilərsiniz, o bir insan başqa duyğuda görə bilər. Ona görə sevgilər, amma ən əsas olsun ki, doğru düzgün sevgi olsun. Sevgi də, bir istəyirsiniz, görürəm, o üzərində də sual vermək istəyirsiniz. Mən çox danışa bilərəm bu haqda. Danışın, əlbəttə ki, xoşdur, xoşdur bizim Mələkə xanım. Sevgilər müxtəlifdir, yəni sevgi elə suyu içəndə sevgi ilə, yaşadığın torpağa sevgi ilə, evlada sevgi ilə. Bugün mənim sevgimin, bütün sevgimi, o his yoxdur qəlbimdə, bütün ən böyük sevgim evladımadır. Sənəti də keçib o sevgi. Əvvəllər deyirdim, sənətimə daha çox bağlayam. İndi isə daha çox evladıma, daha çox bütün məsuliyyətimi, həyatımı ona bağlamışam. Bu sevgini heç bir sevgi əvəz eləyə bilməz. Hətta həyat yoldaşına olan. Yox, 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 heç nə, heç bir şey, heç bir şey. Özümdən də çox sevirəm, yəni onu. Tam fərqli bir fikir oldu Mələkə xanım. O tamamdır, insanlar müxtəlifdir, başqa görsələ bilər, başqası. Bəli, Nataman xanım, bəs siz bax bu mövzunu bax nə fikirləşirsiniz? Yəni, doğrudan mı nikah masasına qədərdir bu sevgi, dəli sevgi? Mən dəfələrlə ərə gedib qayıdandan sonra bunu sizə deyə bilərəm ki... Niyə ətrafınızda, yaxınlarınız? Mən bunu yaşamamışam əslində, mən bilmirəm. Mən ətrafımda, düzünü desəm, ətrafımda mən görməmişəm ki, nikahdan sonra sevgi bitsin, ayrılsınlar, xeyr. Yəni, əgər nikahdan qabaq sevgi olmayıbsa, o nikahdan sonra da yaranmayıb. Mən onu görmüşəm. Yəni, elə ailələr var ki, uşaqlarını evləndirirlər ki, ay, qovumumuz olsun, ay, pul-pula yaxın gəlsin, nə bilim, vəzifə-vəzifəsinin yanına gəlsin. Yəni, belə şeyləri biz tez-tez görürük. Sevgi olmayan yerdə deyirlər ki, niçin o vərdiş olunanlar bilir. Yəni, alışarlar bir-birlərinə, sevərlər. Yəni, ən azından hörmət eləyəcəklər. Xeyr, iki aydan sonra, bir ildən sonra qayıdırlar. Yəni, qızlar evlərinə qayıdırlar. Ayrılırlar. Mən ona görə də həmişə demişəm ki, yəni sevgi doğrudan da lazımdır. Ailə qurmaq üçün sevgi lazımdır. Amma sevib evlənənlər, görmüşəm ki, o sevgi artıq o bir-birinə olan sevgi keçdi uşaqlarına. Sonra yəni o hörmət, o vərdiş, o qayğı artıq yəni bir başqa, bir böyük hisslərə keçir o sevgi. Mən onu görmüşəm. Bəzən də olur ki, biz real həyatdan danışırıq. Bəzən olur ki, o qədər illər boyu bir-birən sevirlər, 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 ailə qururlar, ailə qurandan sonra bir altı ay sonra ayrılırlar. Yəni, mən onu belə qiymətləndirirəm ki, deməli, sevməyiblər. Deməli, o sevgi deyildi. O, bilirsiniz nədir? Mən həmişə onu insanlarda tapıram. Ego var, ego. Yəni, mən bu insanı istəyirəm və istəyirəm ki, o mənim olsun. Və mən nə lazımdır onu eləyəcəm, tək ki, o mənim olsun. Yəni, oğlanlar da o var. Yəni, əl eləmək. Duya ki, sevgilir. Sevirlər. İnsan bir də görürsünüz ki, tükənir bir bəzən. Çünki yenə də dedim. Amma bəlkə insanların özündən də asıldı. Mən bunu, yəni, bəlkə mən daha çox kitabda çox oxumuşam və həyatda da görürəm. Düzdür, o sevgilər, əvvəlki sevgilər daha möhkəm olurdu, daha qalıcı olurdu. İnsanlar müxtəlifdir. Mən, yəni, Xuraman xam ola bilməz, siz ola bilməz. Heç ki, tamamilə eyni bir şey yoxdur ki, eyni xarakterdə olsun. Heç kim də ailəni qurmur ki, ayrılmaqdan ötürü. Heç kəs qurmur. Heç kim istəməz də sevgi tükənsin. Sadəcə ailə qurduqdan sonra yoldaşlığa çevrilir. Mütləq dost olmalıdır ər-arvad. Mən bunu demişəm. Əgər ailə möhkəm, uzun ömürlü istəyirlərsə olsunlar, dost olmalıdır. Bir-birlərini o dediyin ego-mego olmamalıdır. Bir-birlərini çox-çox sevməlidirlər. Dost olmalıdırlar, başa düşməlidirlər. Bu olmasa, sevsələr də bəzən, o deyirsiniz, o ego üstünlük təşkil edir. Bir də görsən, sevə-sevə, mənim şeyim, mən səni sevərək tərk edəcəyim. Bir də görsən, ayrılım. Bəli, xanımlarımız fikirlərini bildirdilər, Babək bəy. Bax, doğrudan sizdən soruşmaq istəyirəm. Doğrudan mı ailə qurandan sonra... Çox ailələrdə yoxdur. Məsələn, bizim tamaşaçılarımız hamısı dedik ki, biz çox xoşbəxtik, sevilirik. Amma doğrudan övlada keçir o sevgi, bax, o dəlicəsində olan böyük sevgi. Mən bu məsələyə aydınlıq gətirmədən öncə xanımların fikirlərinə çox dərin təşəkkürümü bildirirəm. Hər kəs öz duyğularını dilə gətirdi. Dünyanın bir çox ölkələrində bir çoxlu psixoloji laboratoriyalar sevginin strukturunu və kimyasını araşdırmaqla məşğuldular. Amma tam olaraq bunu çözən hələ heç kəs yoxdur. Aydınlıq gətirdiyimiz müəyyən məqamlar var.
birincisi burada eşkle sevgini bir-birinden ayırmak lazımdır. İlk növbədə eşk tək bütün canlılarda olur. Yani ki, insanları cüddəşdirən, birləşdirən bir şeydir. Yani ki, insan neslinin, canlının biyoloji olarak növünün davam elətdirilməsi üçün lazım olan bir xüsusiyyətdir. Hansı ki, beyində lazım olan məqamlar, dopamindir, adrenalindir, serotondir, testosterondir, kişilik və xoşbəxtlik hormonları ifraz olunur və insanın bədənində bir növ canlanma əmələ gəlir. Eşqə düşən insanlar necə olur? Ancaq onu düşünür, onun səsini eşitmək istəyir. Ancaq onunla münasibətdə olmaq istəyir. Olmayanda darıxır, hər zaman heç kəsi görmür ətrafdakıları. Ancaq bu günlər burada olan insanlar da, hətta tamaşaçılar da bu vəziyyəti yaşayıblar. Sadəcə bir məqam var. Sevgiyə çevrilməsi, sevgi artıq... Eşqin sevgiyə çevrilməsi. Bəli, sevgi bir dəyərdir artıq. Sevgi də hər bir kəsin beynində bir model var. Yəni ki, əks cinsin bir modeli var. Düz deyilmi ki, qarşılaşdığın insan əgər sənin dəyər verdiyin şeylərə dəyər verirsə, müəyyən xüsusiyyətləri eləyirsə, hər hansısa bir flört baxışı ola bilər və yaxud da ki, istənilən bir davranış ola bilər. Beyindəki, indi qarşılaşdığınız zaman nə edirik? Beyin Google-da bir search kimi bir şey verir də. Axtarır. Aha, o modelə uyğundursa artıq biz onu nə edirik? Sevirik, ona aşıq oluruq deyək. Bu sevgi, eşqin ömrü 3 ilə qədərdir. 3 ilə qədər. Bəli, duyğuların azalması prosesi gedir. Ancaq yox, əgər bu qədər üzr istəyirəm, bu dopamin, bu qədər maddələr əgər ifraz olunur. Bu qədər dopamin ifraz olunur ki, o bir şizofreniklərdə olur, bir aşiklərdə. Yəni bunun hamısı üzr. Əgər bu davamlı surətdə ifraz olunsaydı insanın ömrü 25 ildən çox olmazdı. Hə, yəni dərgəs nə sevsə, o sevgi hissi ilə yaşasaydı. Tamamilə doğru. Ancaq bir məqam var ki, bir müddətdən sonra əgər bu dəyər bağı olaraq bir-birinə bağlanırsa, o zaman sevgi əmələ gəlir. Yəni bu sevgi ilə birləşir. Uşağın olduqdan sonra bilirsiniz, və yaxud da ki, hər hansı bir evlilik prosesindən sonra sevginin sona çatması, azalması, bunlar əfsanədir. Elə insanlar tanıyıram ki, bizim koçluq seanslarımıza gəlirlər, uşaqlar universitetdə oxuyur, hələ də sevgi bağları var. Elə insanlar da var ki, dəlicəsinə aşıqdırlar, 6 aydan sonra ayrılırlar. Yəni ki, bunu konkret olaraq nə eşq, ailəyə, nə uşaqlara bir şeyə bağlamaq olmaz. Nəyə bağlamaq olar? Sadəcə duyğuların azalması nə ilə əlaqədərdir? Hər hansısa bir məqamda bir tutalım, sözləri düz gəlmir, dalaşırlar. Dalaşandan sonra nə olur? O sifət ki var. Ha? O üz, insanın üzü artıq onda negatif təsir bağışlayır. Bu Pavlovdan gələn bir xüsusiyyətdir. Yəni lampanı yananda itin həzim sistemi necə işə düşürdü. O üzü görəndə mənfi duyğular başlayır. Və bunlar getdikcə çoxalır. Bəli, orada deyirlər ki, onun üzünü görmək istəmirəm. İzah edə bilərəm. Bəli, bax. Yəni, bu məqam ki var, bunu yaradan kimdir, şərtləndirən kimdir? O üz o negatif duyğuya bağlanıbsa, hər dəfə görəndə o başlayacaq. Bəli, başa düşdüm. Babək müəllim, deyilmə, eşq hər bir zaman sevgiyə çevrilə bilməz. Yəni, çevrilməyə də bilər, elə deyilmə? Bilirsiniz necədir? Bu bizim özümüzdən asılıdır. Bəli, bilirsiniz, şərtləndirmələr var. İnsanlar var ki, sosial şəbəkədə tanış olurlar, hər şey görünüş zat xoşuna gəlir, uyğunlaşır. Bir dənə səsindən... Nəyə qəbul eləmişsiniz, Mələkə xanım? Səsi... Bizcə dənə səsin eşidən kimi artıq bütün duyğular sıfırlanır. Yəni xəyatı bu elədir ki, müəyyən kritik. İnsan, mənə elə gəlir ki, Məhəbbət müəllim, o insan o dərəcədə sevgiyə, şəfqətə möhtacdır ki, ehtiyac var ki, o artıq o tənha qalan vaxtında onu ovundura biləcək bir kəlmə söz istəyir, bir adama qulaq söhbət istəyir və o səs onun ürəyinə yol tapa bilir və həmin anda o qərarı verir. Amma mənə elə gəlir ki, o əsl sevgi ola bilir. Siz burada bir şey deyim ki, sevgilərin yalanı olmur. Hamısı əsl olur əslində. Bir var, olur, yaxud olmur. Amma qadının sevgisi ilə kişinin sevgisi bir-birindən tamamən fərqlidir. Yəqin ki, qadının sevgisi daha güclü olur. Güclüdür. Görürsünüz, əlbəttə ki, çünki güclüdür. Və bu məqamı mən istəyərdim ki, Mələkə xanım, sizi dinləyək, gözəl bir şeir istəyək sizdən. Olar mı? Əslində, bayaqdan söyləyəndə mənim içimdən başqa bir şeir gəldi. Nədənsə, ebi 10 sonra deyərəm. Mən Bəxtiyar müəllimin şeirlərini çox sevdiyim üçün bayaq gələndə o gəldi beynimə belə. Kədərliyəm,
kədərimi gizlədir, mən qəmimi danıram. Nədənsə öz dərdimi hamıya qısqanıram. Kədərli anlarımda məni heç kəs görməsin. Sevincim hamınınsa, kədərim özümündür. Gəzmək istəyirəm. Sənsizliyimi yollarda itirim, unudum tamam. Hara gedirəmsə xatirən kimi ağır bir yüklə qarşılaşıram. Səni itirmişəm. Eyniyim ancaq, hər zaman hər yerdə görünür yerin. Yox, yox, yox. Dözə bilmirəm. Dərd ondadır ki, özündən ağırdır xatirələrin. Şirin xatirələr bir tikan təki, yollara səpilib dəstə bə dəstə. Xatirən tikandır, cızır qəlbimi, yoxluğun duz səpir yaramın üstə. Gülmək istəyirəm. Gülmək istəyirəm. Ürəyimdəki hönkürtü səsini batırmaq üçün. Bilmirdim məhəbbət bir cəllad də ki, mənim gülüşümü öldürmüş bütün. Yandırdı könlümü bu soyuqluğun. Var ikən, sağ ikən yox olmuşam mən. Gör necə güclüsən sənin yoxluğun, mənim varlığımı aldı əlimdən. Başımda tufan var, könlümdə çovğun, arzu da, fikir də qaldı yarıda. Gör necə güclüsən sənin yoxluğun, mənim varlığımı aldı əlimdən. Dərdimdə, qəmimdə yaşarsan mənim. Yoxluğun, gör necə qələbə çaldı. Bu günüm ölüdür. Yaşar dünənim. Çaldım öz könlümü ayrısında mən. İlişib qalmışam dünənimdə mən. İlişib qalmışam dünənimdə mən. Çox sağ olun, Mələkə xanım. Təşəkkür edirəm. Bütün sevib sevilənə ithaf olur bu şeir bəli. Və istəyərim ki, Xuraman xanım, siz də dinləyək. Sən elə bir vaxta çıxdın qarşıma. Sənə nə ged, nə də qal deyə bildim. Qəlbimi dərd elə dağlayıb gedib, nə könül ver, nə də fal deyə bildim. Gündüzlər yaxamdan kədər yapışdı. Qəlbim nalə çəkdi, aha yalvardım. Gecələr canımı aldı həsrətin. Ruhum tutdu məni, ruha yalvardım. Dörd divar içində kölgəmlə yatıb, kölgəmlə oyandım, kimsə bilmədi. Hər gün bir ümidlə açdım sabahı. Ümidim qırıldı, kimsə gəlmədi. Süpədək boynuma hicran sarıldı. Yar olub əlindən almadın məni, könül divarından astım rəsmini. Bir gündə yadına salmadın məni. Gecələr qapını rüzgar döyəndə qaçardım qapıya sanardım sənsə. Bax, belə bir ömür yaşatdın mənə. İndi saçlarımda ağaran bənsə. Qəlbimdə yaşadın, nəbzimdə vurdun. Susuz çörəksizəm, sənsiz deyiləm. Mənim gözlərimdə sən varsan ancaq. Görürsən, yenə də sənsiz deyiləm. Mən sənsiz deyiləm. Sənsiz deyiləm. Nə yaman, nə çətin günlərə qaldım. Sevənin düşməni min-min olurmuş. Gümansız gümanlar, haqsız düşüncələr. Sevənin qəlbində çin-çin olurmuş. Mən haqqı itirdim güman içində. Azdım öz yolumu duman içində. Sevəndə sevirik ay zümrüt bir an içində. Unutma nə yaman çətin olurmuş. Çox gözəl
şeyler idi. Çok sağ olun. Hamımız qəhərləndik burada. Yo, o qədər qəhərləndik. Benim qəlbim şiirlərlə doldu. Sevginin, yenə də deyirəm, həyat yoldaşı nə olar, sevgili nə